Dəyərli həmvətənlər, əziz Azərbaycan hörmətli diktator TV izləyiciləri. Bugün sizə nədən danışım? İllərdir Azərbaycan xalqının sərvətini talayan baş quldurlardan biri hesab edilən Qoca Mazello ləqəbli Ramiz Mehdiyevdən danışacağım. Daha doğrusu onun Azərbaycan xalqının necə talayırdı, indi də talamasından danışacağım. Görün, insan nə qədər şərəfsiz, ləqətsiz, namussuz bir məxlub olasan ki, bu, o erməni arvadı Qalini ilə birlikdə bunlar hələ də dövlətdən maddi yardım almağa davam edirlər. Əzəm vətənlər, görürsünüzmü? Ay, Ramiz Mehdiyev, qoca qurt, sənin pulun yoxdur. Azərbaycanın o qara qəpinə də göstəyim sən. Gəlin, məlumatdan ətraflı tanış olaq dostlar. Deməli, Aqrar Kredit və İnşaat Agentliyinin rəsmi saytında Prezident Administrasiyasının sabiq rəhbəri, hazırda Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti olan Ramiz Mehdiyevin ailə üzvlərinin adı da var. Subsidiya alan fermerlərin siyahısində Ramiz Mehdiyevin həyat yoldaşı, Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsinin Hesablama Riyaziyyat Kafedrasının müdürü, Fizika Riyaziyyat Elmləri doktoru Profesör Galina Mehdiyevanın, həmçinin Ramiz Mehdiyevin qızı, Bakı Dövlət Universitetinin Sosial və Pedagoji Psixologiya Kafedrasının müdürü, Psixologiya Elmləri doktoru Profesör Kamilə Əliyevanın və Ramiz Mehdiyevin oğlu Fövqəladə Hallar Naziri Mavini General Mayor Temur Mehdiyevin adları da yer alıb. Yeni Avazın araşdırmasına görə Kənd Təsərrüfatı Nazirliyinin 2015-2018-ci illər üçün açıqladığı məlumatda göstərilir ki, Noxfanı kəndində subsidiya alan yalnız iki fermer təsərrüfatı olubdur. Onlardan biri Mehdiyeva Galina Yurivena erməni, bilirik ki, bax bu ermənidir, Galina, Ramiz Mehdiyevin arvadı erməni. Digəri isə Mehdiyev Temur Ramiz oğluna məxsusdur, görürsünüz mü? Mehdiyev Galina Yurivena sahibi olduğu 113 hektar torpaq sahəsinə görə 5650 manat, Mehdiyev Temur Ramiz oğlu isə 42 hektar torpaq sahəsinə görə 2100 manat subsidiya alıblar. Rəsmi məlumatlarda göstərilir ki, bu iki şəxsdən başqa Noxfanı kəndində subsidiya alan torpaq sahibəsi olmayıbdır. Görürsünüz, hər yer zəbt ediblər bu şərəfsizlər. Google Earth proqramından baxdığınız zaman Noxfanı kəndi arasında 155 hektarlıq böyük bir torpaq sahəsinə əhatə edən yeganə ərazinin Duzlu Göl adlanan gölün yaxınında yerləşdiyi göstərilir. Ramiz Mehdiyevin həyat yoldaşı subsidiya alıb. Bax dostlar, bu gördünüz, bu ərazi, bax bu ərazi Ramiz Mehdiyevin ailəsinə məxsusdur. İndi görürsünüz mü, dəyərli əmvətənlər? İllərdir Azərbaycan xalqının sərvətini tanıyanlar bu uğraşlar. Ramiz Mehdiyevin bir dəqiqə altını qaldırsan, götünün altında bəlkə də milyardlar var. Amma yenə də görürsünüz, gözləri doymur. O xalqa məxsus o qara qəhvələrə də göz tikiblər. Xalq isə bugün bir 190 manatın əsir yesiri olur. Əliyev rejimi bunları barmağına doluyub bu xalqı. Oyan ay millət, görürsünüz mü? Bunlar and içiblər, erməni dədələrin goruna and içiblər ki, bu xalqı yiyib bitirənə qədər, xalqın qara qəpiyinə qədər deyib biz yiyib bitirəcəyik. Bəyənin paylaşın dostlar.